Azərbaycanlı, rus və erməni. Yəqin bu cür başlayan lətfələri çox eşitmisiniz. Hamısında da Azərbaycanlı o bir ikisini axmaq vəziyyətə qoyur. Müdafiə Naziri General Polkovnik Zakir Həsənovun sonuncu televizyon müsahibəsini izlədim. Zakir Həsənov müsahibəsinin böyük hissəsini hərbi oyunlara həsr edib. Və nazirin dediklərindən belə anlaşılır ki, həmin oyunların hamısında ermənilər biabır olublar. Lap o lətfələrdə olduğu kimi. Son illərdə hərbi oyunlara baxsaz, bizim düşmənlərimizin hansı yerləri tuturlar? Bunu Zakir Həsənov deyir. Ardınca çox sarsıcı bir sual gəlir. Hansı yerləri tuturlar? Sanki bilinməyən, tarixə gedişatını dəyişəcək bir fakt açıqlanacaq. Maraqlısı budur ki, Müdafiə Naziri suala çox həvəslə, gülümsəyərək, sevinərək cavab verir. Axırıncı yerləri. Onlar özləri də yazırlar ki, biabır olublar. Hər bir oyunda biabır olurlar. Özləri də yazırlar biabır olduqlarını. Amma reallıqda Azərbaycanın Qarabağı işğaldadır. Cənab Zakir Həsənova bir sual da mən verim. Torpağı işğal edib hərbi oyunlarda uduzmaq biabırçılıqdır, yoxsa hərbi oyunlarda biabır olub torpağı işğal etmək? Sizcə burada biabırçı olan nədir? Qarabağ işğaldan azad et, tarix boyu yarışları axırıncı bitir. Buna görə niyə sualını verən şərəfsizdir. Nazir MiQ-29 hərbi təyyarəsinin qəzaya uğramasının səbəblərindən də danışıb. Zakir Həsənov bu barədə danışarkən düz 16 dəfə samolyot sözünü işlədir. Samolyot yox, cənab nazir, təyyarə. Zakir Həsənov Paşinyanın Qarabağ Ermənistanındır bəyanatına da toxunaraq belə deyib. Onlar belə şeylər deyirlər. Qoy desinlər. İndiyənə kimi edə biliblər. Biz onlardan çox deyirik ki, Qarabağ bizimdir. Cənab nazir, bəs gerçək vəziyyət necədir? Axı Qarabağ işğaldadır, yoxsa Qarabağ bizimdir adlı söz yarışması keçirilir. Bir də nazirin müsahibəsi zamanı diqqətimi başqa məqam çəkdi. Nazir deyir, mətbuat xidməti ona hər gün sosial şəbəkələrdə yazılanların xülasəsini təqdim edir. Biz jurnalistlər Müdafiə Nazirinin mətbuat xidmətini çox tənqid edirik ki, niyə normal işləmir, niyə gecikir, niyə zənglərə, suallara cavab vermir, nə ilə məşğuldur. Əslində, nazir bu məsələyə də aydınlıq gətirmiş oldu. Deməli, mətbuat xidməti sosial şəbəkələrdə yazılanların skrinlərini çıxardaraq nazirə təqdim edir və o da bunların hamısını oxuyur. Oxusun, nə deyirik ki? Bir dəfə Azərbaycanlı, rus və erməni samolyotla uçurlar. Gerisini də siz düzün qoşunun.